Portuqaliya millisinin məşqçilər heyəti komandanın qarşıdakı Millətlər Liqası oyunları üçün iştirak ərizəsini təqdim edib. Cristiano Ronaldo yenidən seçmə komandaya dəvət alıb. Portuqaliya millisi sentyabrda 2 oyun keçirəcək. Millətlər Liqasının qrup mərhələsi çərçivəsində Roberto Martinezin yetirmələri Xorvatiya və Polşa komandaları ilə qarşılaşacaqlar. Səudiyyə Ərəbistanının Ən-Nəsr klubunun 39 yaşlı hücumçusu Cristiano Ronaldo bu maçlar üçün milliyə dəvət olunub. Qarşılaşmalar müvafiq olaraq sentyabrın 5-də və 8-də baş tutacaq. Ronaldo 2003-cü ildə milli komandada çıxış edir. O 212 maçda iştirak edib 130 gol vurub.